Salam əziz izləyicilər, mən Dr. Sevinç Heydarova, plastik cərrah, kök hüceyrə uzmanı. Bugün sizə kök hüceyrə nədir, o haqda danışacağım. Kök hüceyrə canlı hüceyrələrdir, ana hüceyrələrdir. Bölünüb çoxalmaq törəmə qabiliyyətinə malikdir. Ona görə də başqa hüceyrələrə, toxumalara çevrilə bilirlər. Bu xüsusiyyətlərinə istifadə edərək tibbdə bir çox xəstəliklərin müalicəsində və eləcə də cavanlaşma, cavan qalma prosedurlarında tətbiq edilir. Bizim mərkəz Azərbaycanda kök hüceyrə mərkəzi, regenerativ tibb və kök hüceyrə mərkəzi olaraq bir ilkdir. 5 ildən çoxdur fəaliyyət göstəririk. Kök hüceyrəni laboratoriya şəraitində alırıq, fermentativ yolla ən son protokol bizim mərkəzdədir. Mərkəzimiz həm Türkiyə, həm də Amerikan şirkəti ilə bərabər fəaliyyət göstərir. Bu da bizim nəticələrin mükəmməl olmasının bir göstəricisidir. Kök hüceyrə hansı xəstəliklərdə tətbiq edilir? Oynaq xəstəlikləri, onurğa xəstəliklərində, kosmetologiyada, plastik cərrahiyyədə, uşaq serebral ifliçlərində, autizmli uşaqlarda çox geniş tətbiq edilir. Plastik cərrahiyyədə dolğuların, qalıcı dolğuların tətbiqində, bədən şəkilləndirmədə geniş tətbiq edilir. Bundan əlavə yanıq izlərinin, çapıqların aparılmasında çox mükəmməl bir təsirə malikdir. Travmatologiyada oynaq xəstəliklərində ən çox tətbiq olunan artroz xəstəliyinin əməliyyatsız müalicəsini aparmaq mümkündür.